Azərbaycan tərəfinin çevik siyasəti nəticəsində biz bu bəladan qurtula bildik və çoxları bugün elə bilir ki, bu elə halva-halvadır. İmkan yaranan kimi Ukrayna ordusu yəqin ki, oranı nəzarət altına alacaq. Salam, hörmətli izləyicilər. Bu dəfəki qonağımız hərbi ekspert Tərlan Eyvazovdur. Tərlan bəylə xüsusilə Dnestiryani bölgə ilə bağlı məsələləri müzakirə edəcəyik. Çünki bu məsələnin heç Azərbaycan mediasında açıq heç bu məsələnin üzərinə çox da gedilmədi. Ona görə istəyirəm ki, Tərlan bəylə xüsusilə bu məsələnin üzərinə gedək. Xoş gördük Tərlan bəy. Xoş gördük, mən də sizin və hörmətli tamaşaçılarınızı salamlayıram. Və təbii ki, qeyd etdiyim kimi Dnestiryani məsələsi bizim üçün ona görə çox önəm daşıyır ki, o dövrdə ilk olaraq SSR-nin o demokratikləşmə dövrünə qədəm qoyduğu bir vaxtlarda ilkin olaraq bundan bəhrələnən Azərbaycanın Dağlıq Qarabağ Muxtar Vilayətindəki ermənilər, təbii ki, Ermənistan və ondan sonra elə bir ki, bir reaksiya oldu, zəncirvari reaksiya, bu Abxaziya, Osetiya və həmçinin Moldaviya daxilində olan və həmin dediyim bölgə oldu. Dnestiryani sözü özündən də göründüyü kimi, bu Ukraynada bildiyimiz kimi həmin bölgədə iki böyük çaylar var, Dnepr-di və Dnestr-di. Mən niyə görə sən bu təklif verəndə belə ürəklə razılaşdım, onu görə biləsən ki, 1979-cu ildə mənim əskəri xidmətimə başlamağım həmin bölgədə baş verir. Yəni, o bölgə ərazicə Moldaviya Respublikasına daxil olsa da, amma hərbi dairə cəhətdən Ukraynanın daxilində olan o dövrdə Sovet ordusunun Odessa hərbi dairəsinə daxil idi. Həmin bölgə, həmin yer. Mərkəzi Tiraspol şəhəri olmağına və həmin o deyilən rayonlar. Məsələ ondadır ki, biz onda Tiraspol şəhərində haradasa bir ay yarım, iki ay yaxın xidmət keçdikdən sonra və Əfqanistan problemi başladı 79-cu ilin sonundan və yanvar ayında, haradasa 80-ci ilin yanvar ayında oradan bizi çox böyük bir təmtaraqla yola saldılar Əfqanistana. Ona görə də o yerdən haradasa mən daima maraqlanırdım və orada belə bir problem başlayarkən hələ 89-cu ildə də onlarda necə ki dediyimiz kimi zəncirvari prosesinin nəticəsi olur. Mənə bir qədər qəribə gəldi. Çünki o bölgədə olan əhali təbii ki Moldaviya daxil olsa da çox qarışıqdır və əksəri də indi mən gördüyüm Tiraspol şəhərdə, o şəhərlər əsasən 4 şəhər var orada. Bölgələrdə mən olmamışam. Bir dəfə, 2 dəfə də poligona getmişik, əraziyə getmişik. Orada əsasən Ukrayna xalqı çox idi, mənə elə gəlirdi və sonradan da təbii ki, rus dillilər çox idi və hərbçilər çox idi. Və əgər onun tarixinə bir qədər diqqət eləsək, ümumən Moldaviya Respublikası bir avtonom muxtar qurum kimi 1921 və 24-cü illərdə daxil olub Ukraynanın tərkibinə. Və ondan sonra isə orada Moldaviya Sovet Sosialist Respublikası yaranıb. Və yəqin ki, tamaşaçılar üçün də sənin üçün də maraqlı olar ki, Leonid İliç Brejnev baba o dövrdə Sovet İttifaqına 18 il rəhbərlik etmiş birinci katib əslən də oralıdır, o bölgədəndir. Dnepropetrovsk şəhəri. Amma mən onu qeyd edəndə ki, o Ukraynalıdır. O Ukraynalılar deyirlər ki, xeyr, onun əsli də Moldavandır. Doğrudan da onun üzvlərinə diqqət eləyəndə görürsən ki, o Moldaviya xalqının nümayəndəsinə daha çox bənzəyir. Və ona görə də məxsus olaraq müharibədən də sonra onu ora birinci katib kimi göndərmişlər. Yəni, bunu mən bir informasiya üçün deyirəm. Ümumiyyətlə götürsəm, Moldaviya tutalım bizim kimi, ya Gürcülər kimi, ya bir başqa respublikalar kimi tamamən tarixən belə bir ayrıca bir bölgə kimi mövcud olmuyor. Rumuniyanın tərkibində, Bessarabiya bölgəsi kimi belə bir tanınmış ölkədir. Və ümumən Moldaviya xalqı deyən bir xalq əsasən Rumunlardan ibarətdir. Onlar da haradasa qaraqlarla biraz yaxınlıqlı, amma bunlar başqa xalqdır. Və ona görə də, səhv etmirəmsə, ötən il həmin bu mövcud indiki prezident Maya Sandu dövlət dilinin Moldaviya dilindən Rumun dilinə keçilməsi haqqında sənəd imzaladı. Yəni artıq orada dövlət dili Moldaviyada Rumun dili, Rumun dilidir. Çünki necə ki biz türklərlə yaxınıq, necə ki biz Türkmənistanla, necə ki Özbək və s. Qazaxla türk dilli xalqlarıq, amma mən belə müqayisə edərdim ki
bizim aramızda müəyyən fərqlər varsa da ən əsas o taylı bu taylı Azərbaycan kimi götürərdim. Yəni bizim aramızda elə də bir səntin fərq yoxdur. Yəni tam bir-birimiz, hər birimiz məişətimiz və dilimiz eynidir. Və burada Moldaviya Respublikasının yaradılması, təbii ki, 91-ci artıq SSR-nin dağılması və burada bütün respublikaların özünün müstəqilliyi elan etməsi və burada da Moldaviyanın 91-ci ildə öbürsü respublikalarla bir sırada gerək ki, yay ayında öz müstəqilliyini elan elədi. Ancaq necə ki, Qağlıq Qarabağda, necə ki, Gürcüstanda artıq bunun minalar bastırılmışdı, necə deyərlər və orada da artıq bu məsələ öz səhəllini tapmışdı. O mənada ki, artıq 1989-cu ildən etibarən həmin o Dinestr yanı Respublika deyilən bölgə özünün Moldaviyadan ayrıldığını elan eləmişdi. Ayrıca bir Respublika olduğunu elan etmişdi Dağlıq Qarabağ kimi, Abxaziya kimi və təbii ki, ilk əvvəllər də burada bir olacaq. Ancaq söz atışması, sənəd atışması olsa da artıq Moldaviyanın müstəqilliyindən sonra təbii ki, Moldaviyada öz arasına keçməyəcəyini bəyan etdikdən sonra burada silahlı qarşı durma yaranır. Bu silahlı qarşı durma 1992-ci ildə öz pik həddinə çatdı və Rusiyanın işə qarışması nəticəsində Rus ordusunun 1992-ci ilin avqustunda, necə ki, bizim 94-cü ildə Bişkekdə atəşkəs protokolu imzalandı. Orada da belə bir sənəd imzalandı Moldaviya rəhbərliyi və Dinestr yanı Respublikası qondarma tərəfindən. Və o vaxtdan da bəri bu atəşkəsə davamlı şəkildə əməl olunmaqdır. Bu münaqişənin qeyri-münaqişələrdən fərqi bir qədər ondadır ki, bu daha az qanla başa gəldi. Tutalım, haradasa təxmini məlumatlar mən oxudum hazırlaşarkən, 1000 nəfər orada həlak oldu. Hər iki tərəfdən 1-2000 də yaralı oldu. Yəni Moldaviya və öbürsü tərəfdən. Və burada bir məqam var ki, onu mütləq demək lazımdır. Çünki bura bilirsiniz, bilavasitə xəritəni diqqət eləsək, Rusiya ilə bunun elə bir sərhədi yoxdur. Burada sərhədin bir tərəfi Ukraynadır. O birisi tərəfsə Moldaviyadır. Yəni onların başqa bir yerə çıxışı yoxdur və Rusiyanın orada olan o vaxtki kontingenti ki vardı. Hansı ki general Lebit ora komandanlıq edirdi. Hansı ki mən də orada xidmət etmişəm. Və orada çox vaxtı söhbət gəzir ki, olduqca böyük ordu ambarları var həddən ziyadə və Lebedin də özünün Yeltsinə istifa ərizəsi yazmağının əsas səbəbi onu göstərilirdi ki, burada olduqca böyük məsuliyyət var, silah var, fürsat var və bunun partlaması və s. mən buna məsuliyyət daşımaq istəmirəm. Amma sonradan məsələlər tam başqa yönə yönəldi. Ona görə də Rusiya orada onları bəhanə gətirərək özünün kontingentini saxlayır o vaxtda. 1500-3000 arası. İndi dəqiqliklə mən bilmirəm bu müharibədən və o müharibənin başlamasına qədər, yəni 22-ci il müharibəsinin başlamasına qədər Rusiya oradakı kontingentinin təchizatını Ukrayna arasından həyata keçirir. Həmçinin, həmin Pridnestrovya deyək də, sahil ya Dinistr yanı Respublikanın ərazinin özünün bütün kommunal ehtiyaclarını da Rusiya ödəyir. Yəni o həm işıq təchizatını, həm qaz təchizatını Rusiya bu günə qədər də onlara pulsuz şəkildə, qarşılıqsız şəkildə ödəyir. Və hardasa o prezidenti ki, orada partiya işində işləyirdi, gərək ki, birinci şatib idi Smirnov. O Smirnovdan sonra dəyişən bir neçə oranın rəhbəri deyə prezidentinə bəziləri sizdir ki, Moldaviya ilə yaxınlıq eləsinlər, ondan sonra müəyyən dərəcədə münaqişənin son qoysunlar, o dəqiqə Rusiya orada həmin onların qarşısına haqqı hesabı qoyur ki, sizin neçə milyard Rusiya xəzinəsində borcunuz var. Ona görə də onlar sakitcə otururlar yerində. Yəni, hər bir tərəfdən Rusiya bu münaqişəni yaradı və onu da özü idarə etməkdədir. Moldaviya tərəfini götürdüksə, Moldaviya ümumən bir respublika kimi, elə də böyük respublika deyil. Təxminən 33 min kvadrat kilometr əraziyə malikdir və onun da təxminən 4 mindən bir qədər artığı həmin bu Dinestr yanı respublikadır. Onun 2 min kvadrat kilometr isə, orada bizə mənşəcə yaxın olan Qaqauziya respublikası sayılır, avtonom respublikası.
Onun da hardası ipinin bir ucu Moskva'da olsa da bir ucu da Ankara'dadır. Yani Türkiye'dedir 1994'üncü ile kadar orada avtonomi olmayıp sonra da Moldavya'nın, Rusya'nın ve Türkiye'nin iştirakıyla karşılıklı razılaşma şeklinde orada da böyle bir avtonomi yaranır. Şimdi orada ancak elə də siz deyən elə bir gergin karşı durma yoktur. Yalnız elə belə sənəd söz atışması vesaire. Bu başka bir mövzudur. Təbii ki, bugünə qədər də orada bu birisi münaqişələrdən fərqli olaraq müəyyən qədər əlaqələr var. Çünki bu əlaqələr olmazsa, umumən o bölgənin müqəddəratı sual altına düşə bilər. Belə götürsək, istər Abxaziyanın Rusiyanın əlaqəsi var, istər Asiyetiyanın Rusiyanın əlaqəsi var, Gürcistandan düşmən münasibətdə olsa da, istərsə də keçmiş Dağlıq Qarabağ vilayətinin də Ermənistanla əlaqəsi var idi. Öyle değil mi? Vətən savaşına göre. Ama buradaysa bu Rusya ile bilavasitə əlaqəsi bugünə qədər de olmadığına göre, yalnız havadan ve müəyyən qədər Ukrayna, onların müəyyən qədər Moldavya ile Çin ile belə həm iqtisadi, həm siyasi əlaqələri var idi. Mən oradan dəmir yoluyla vasitəsindən de Bakıdan biz getmişik. Ona göre məlumatım var. Orada Razdelin stansiyası var. Oradan sağ tərəfə çönəndə Odessa'ya gedirsən, sola gedəndə də gedirsən Tiraspol'a çıxırsan. Və o dəmir yol əlaqələri müəyyən şəkildə bunların arasında işləyibdi, çay qırağıdır, müəyyən zavodlar, fabriklər qarşılığı da bu yaxınlara qədər orada müəyyən qədər qarşılıqlı deməli anlaşma şəklində Moldavya onlara gömrük imtiyazları vermişdi. Yəni müəyyən qədər güzəştlər vermişdi. Ancaq bu xanım, demokrat xanım onu ləğv etdi və ona görə də müəyyən qədər narazılıq yaranıb. Və bütün bunlardan sonra təbii ki, köhnə sənədlər ləğv olmadıqdan sonra və Rusiyaya bunlar hələ 2006-cı ilə qədər onda olmamışdı referendum. Bunlar özlərinin müstəqilliyini elan etdilər və 4 həmin bu qondarma qurum SNG2 qurumu yaratdılar. Deməli, Fridrinsvi, Abxaziya, Asetiya və Dağlıq Qarabağ tanınmamış respublikaları SNG, yəni Sayuz Nepriznanlıq Qosudars. Yəni tanınmamış ölkələrin birliyi iki. Təbii ki, bu da bir təbii ki, gülməlilik gəlir və o da sonradan yoxa çıxdı. Ancaq bizim və qərbin dəstəyi ilə yaralan həmin o qurum ki, var, istər siyasi, istər Quan qurumu orada Moldavya'da təbii ki, orada daxil idi. Bugün o çox belə sən deyən yüksək səviyyədə olmasa da bu qurum hələ aldı var. Və əsas bu dəstəklə yaranan qurum ondan ibarət idi ki, bunların ərazisindəki həm bu konfliktləri qarşılıqlı şəkildə həm də qərbin dəstəyi ilə həll eləsinlər. Bugün isə təbii ki, Pridnistrovye əgər 2 milyon 600 min nəfər ərazisində əhali yaşayırsa ümumən Moldavyanın, bunun təm 450 minindən çoxu Pridnistrovyan payına düşür və bunun da böyük əksəriyyəti rus dillilərdir. Hətta deyərdim ki, onun bugün məlum olan məlumata görə 200 min İgrim məhvərin cibində Rusiya pasportu var. Bəli. Bir məqamlı səxavət deməmək olmur, çünki mən o dəfə demək istədim, yadımdan çıxdı. Və bütün bunlar və Abxaziyada, Asetiyada Rusiyanın apardığı o siyasət ki vardı, hamısının cibinə Rusiya pasportu qoyum ki, sabah mən ora müdaxilə etməyə əlimdə girəvəm olsun, bəhanəm olsun. Bunu Azərbaycan iqtidarı, başda onun prezidenti olmaqla bu girəvəni, bu fürsəti Rusiyaya verir. Dağlıq Qarabağda bildiyimiz kimi, həmin eyni ssenari ilə oradakı insanlara pasport vermək məsələsi, Rus cəmiyyəsi, Dağlıq Qarabağda, Xan kəndində ikinci dövlət dili, Rus dili filan, biz hamımız bu məsələnin o istiqamətdə getdiyinin fərqindəyik. Amma bu gedən döyüşlər ki vardı, diplomatik siyasi döyüşlər və digər Azərbaycan tərəfinin çevik siyasəti nəticəsində biz bu bəladan qurtula bildik və çoxları bugün elə bilir ki, bu elə halva-halvadır. Mən sizə deyirəm ki, xeyr, bu halva deyil. Bunun dalında çox güclüşdürür və buna görə biz həqiqətən də bugün sənlə, məndən bəlkə də çox tənqid etdiyimiz yoxdur kimsə. O iqtidara, onun dövlət rəhbərinə minnətdar olmalı ki, bax, bu bəlanı o imkan verilmədi. Aydındır, bax, bunu mütləq şəkildə mən deməlidim və deyirəm. Və inan ki, əgər o tədbirlər görülməsəydi, əgər bəzilərinin ağız büzdüyü ötən illərdə o hansı ki deməli
dinç nümayişlər ki var idi, ekologların nümayişləri ondan başlayaraq, o da gəldi çıxdı axırda bizim o şəhərləri götürməyimizə, ondan sonra Laçında olan yolu bağlanmamıza, eyni situasiyada biz qarşılaşmalıydı və ondan sonra isə artıq Ermənistana ki verilmir, mütləq şəkildə bu olmalıdır Rusiyanda. Təbii ki, mən gözləyirəm, bilirəm ki, sənə əsas bu sualı yaradan nədir ki, orada son dəfə Dinistriyanı deməli parlamentində qərar qabuldu, Rusiya müraciət olundu və eyni zamanda elə bil ki, təbii və təsadüfi olaraq Macronun bu bəyanatını tam başqa şəkildə, biraz da sərtləşmiş şəkildə o meydana çıxartdılar. Ondan sonra sənin də dünən qeyd etdiyin o Almanya deməli Bundeswehr-in hərbisinin o məlum səs yanıcığı meydana çıxdı. Mən düşünürəm ki, bunların heç biri təsadüfi deyildi. Ona görə ki, mənə belə gəlir ki, həmin məsələdə, gəl belə götürək, 2006-cı ildə həmin Pridnestrovyada referendum keçirildi və Pridnestrovya özünün müstəqilliyindən imtina edərək Rusiyanın tərkibinə keçməsi haqqında referendumda qərar qəbul olunub. Amma hələ bu indiyənə qədər Rusiya buna münasibət bildirməyib. Bu məsələ açıq qalır. Yəni, yenidən bunu etmək mənası nədir? Deməli, burada mən belə başa düşürəm ki, Rusiya tərəfi yəqin ki, həmin yerlərdə müəyyən əməliyyatlar keçirərək ora çıxmağa planlayırdı. Amma Maya Sanda xanım özü də nə qədər demokrat fikirli, qərb yönümlü olsa da Rusiya hələ ki, belə bir imkanı vermirdi. Burada bir tarixi məqam var. Mən gərək onu mütləq bildirim. Bugün Yeltsinin və Rusiyanın ətəyində namaz qılan bax istəyənlər də bunu eşitsinlər. Çünki Moldaviyanın ilk prezidenti Sinegur, var ki, bizdə ilk prezident Aziz Mütəllib olduğu kimi Rusiyanın ilk prezidenti Boris Yeltsin idi və 91-ci ildə məlum GKÇP məsələsində təbii ki, onda bu tərəf var idi və Yeltsin tərəfi var da demokratlar. Onda Yeltsini dəstəkləyən SNG seri respublikaları arasında yeganə 3 respublikadan başqa Pribaltik Respublikasını dəstəkləyən Respublika Moldova rəhbərliyi olmuşdur. Və bunun cavabında Yeltsin neynədi? 92-ci ildə özünün bütün emsarlarını, ondan sonra hərbiçilərini, ehtiyatlı olanlarını, Kurginyan kimi bir yaramazı onu göndərdilər ora ki, Smirnovun yanında dursunlar, Moldaviyadan onu qoparsınlar və oradakı olan separatçılara silah yardımı edərək orada bax belə bir qurum yaratdılar. Yəni burada mən istərdim ki, tarixi fakt olaraq yada salam. Aydındır mı? Belə götürəndə demokrat olaraq sən gələ bunu müdafiə edin. Amma tamamilə başqa bir yoldu və orada da biləsən, sənin kollegan, məşhur kollegan Nevzorov və həmçinin bugün həbsdə olan Pirkin də məxsus olaraq bax, o döyüşlərdə, 92 döyüşlərdə iştirak edənlərdir. Mən bax bu qədər məlumat verir. Tərlan bəy, mən də biraz əlavələr eləmək istəyirəm. Siz dil məsələsinə toxundunuz Rumuniya ilə bağlı. Bu yaxın zamanda əslində Rumuniya ilə Moldova hökumətləri arasında İki ölkənin birləşməsi yönündə çağırışlar oldu. Moldova ilə Rumuniyanın birləşməsi yönündə bir çağırışlar oldu. Bu yöndə də addımların atıldığı deyilir. Düzdür, Moldovada bəzi müxalif partiyalar var ki, buna qarşı çıxırlar və yaxud da ki, qarşı çıxmaq istəyirlər. Amma ümumi Moldova cəmiyyətini götürəndə konkret olaraq onlar sanki Rumuniya ilə birləşməkdə meyillidirlər. Və bir şey qeyd elədiniz siz, Dinistriyanı Respublika orada parlamenti bir qərar verdi 28-də. Bu biraz deyim nəyə oxşadı? Məsəl üçün, Amerikada prezident seçkilərindən sonra həmişə xüsusən erməni diaspora gözləyir ki, mütləq şəkildə Amerika yeni seçilmiş prezident erməni soyqırımı ilə bağlı fikir səsləndirəcək. Və onlar da nəyi gözləyirdilər? Ayın 28-də onlar bu müraciət elədilər. 29-da da Putinin əslin çıxışı var idi. Və onlar, mən onların saytlarını izləyirdim və onlar ən çox onların ekspertləri də gözləyirdilər ki, hətta proqnoz verirdilər ki, Putin ayın 29-da Dumada çıxış eləyən zaman Dinistriyanı ilə bağlı da fikirlər səsləndirəcək və oranı öz arazisi kim götürəcək, amma məlum oldu ki, Putin bu məsələyə toxunmadı. Yəni, əslində Rusiya bu məsələdə biraz soyuqqanlıdır və yaxud da ki, bu məsələdə düşündürücüdür. Çünki o konkret olaraq orayla Rusiyanı bağlayan bir sərhəd yoxdur. Bu məsələnin bir tərəfi. Digər tərəfdən bir sual da vermək istəyirəm. Elə bu əslində dünən məsələn çox yayıldı. Medvedevin bir xəritəsi atıldı ortalığa. Medvedevin təqdim elədiyi bir xəritə atıldı ortalığa.
Bunun ama alt meselesi var, alt yapısı var belə deyə. Bunu birinci Moldova'da bir müxalif partiya rəhbəri var idi və yeri gəlmişkən hökumətə ən belə deyə də ən radikal və ən güclü müxalifət partiya rəhbəri idi. O bildirmişdi ki, əslində biz Zakarpatiya iddialıyıq. Daha sonra Rumuniyada bir yenə də müxalif partiya lideri Zakarpatiya və digər Ukrayna ərazilərinə iddialı olduqlarını və onların bu ərazilərini ona keçəcəyi ilə bağlı və digər bir tərəfdən ümumiyyətlə Polşada keçmiş belə deyək də ehtiyatda olan generallar, hətta keçmiş səfələmirəmsə quru qoşunları komandanı da hətta belə bir bu yön, buna bənzər yöndə fikirlər səsləndirməyə başladı. Yəni əslində Medvedevin belə deyək də o artı ortaya atdığı xəritə yeni deyildi. Sanki sizə elə gəlmirmi ki, bunun altyapısını kənarda hazırlayıb sonra bunu ortaya atdılar və yaxud da ki, buradan nə gözləyə bilərik? Əvvəl ondan başlayaq ki, onun elə altyapısı da Moskvada hazırlanır və onun imzaları tərəfindən gəlir. Bunu elə məlum o Karlsona olan müsahibəsində Putin özü dolayısıyla etiraf edir və bildirir ki, mən onları gəzərkən Zakarpatiyada olan şəxsləri görəndə soruşdum ki, bunlar kimdir, landır və sonra maraqlandım və o dərhal peşəkar jurnalist olaraq sual verir ki, siz bunu Macaristan rəhbəri ilə müzakirə eləmişsiniz, demişsiniz, deyir yox. Bu təbii ki, eləyir. Təbii ki, deyir. Amma qaldı ki, adın çəkdiklərin hamısı partiya rəhbəridir və bizim də elə partiya rəhbərlərimiz var ki, bugün nəinki Cənubi Azərbaycana, hətta Çinə iddialıdır, Çinə iddialıdır. Bunlar təbii şeylərdir. Əsas məsələ dövlətin yeridir, siyasətdir. Başqa bir məsələ var ki, tutalım 45-ci ildə tamamən artıq Almaniyanın məğlub olduğunu görən heç bu müharibədə iştirak eləməyənlər hamısı tələm-tələsik şəkildə Almaniya müharibə elan etdilər. Bu müharibənin təxminən 2 sutka qalmasını o sən yaxşı bilərsən qalmış. Axırıncı Türkiyədə müharibə elan edilər. Belə şeylər tarixdə şeylərdir. Amma bugünkü gündə mən belə olacağını düşünmürəm. Və bir dediğin sualın əvvəlində fikir bildirdin ki, Putin buna münasibət deyə bildirmədi. Birincisi, Dnistrovyeda baş verənlərin hamısı Moskvadan idarə olunur. Bunu heç kəs də gizlətmir. Çünki yəni də dediyim ki, əhalinin böyük əksəriyyəti Rusiya vətəndaşıdır və onlar oradan idarə olunur. Bütün maliyyə hesabları da oradan gəlir. Ona görə də yəqin ki, onun üçün ən əvvəl bir bazis hazırladılar. Sonra gördülər ki, buna imkan yoxdur. Onu tamamən dəyişdirdilər. Belə olacağı təqdirdə təbii ki, artıq Moldaviya özü də istərdi ki, tutalım, müharibə elə bir şəraitə çatsın ki, orada tamamən Rusiya gücdən düşdükdən sonra Moldaviyanın elə sən deyən gücü yoxdur. Gəlib Pridnistrovyanı da tamamən nəzarət altına alsın. Əgər bu baş verməsə belə, əgər Moldaviyanı müharibəyə qoşsa, Moldaviya Ukrayna ilə birləşib, ikisi bir yerdə həmin mərkəzi tamamən nəzarət altına alsınlar. Çünki həmin yer təxminən deyilənə görə Ukraynadan qaçan, hərbidən qaçan 200 mindən artıq fərari orada və Moldaviyanın müxtəlif yerlərində hələ də gizlənməkdir. Əsas da orada gizlənməkdir. Təbii ki, bu özü də bir işdir. Ona görə də imkan yaranan kimi Ukrayna ordusu yəqin ki, oranı nəzarət altına alacaq. Bugün hətta orada lazımi şəkildə SBU öz işini görür, nəzarətdə saxlaya bilir ki, oradan sızmalar olmasın. Amma bu şəraitdə də bunlar var. Və mən düşünürəm ki, orada Medvedev kimi bir sərxoş içki düşkününün dilindən o verilməsi sadəcə olaraq gülüş doğurur. Bugün elə bir problem çıxa bilməz. Əgər bu çıxacaqsa, bu tamamən domino effekti verəcək. Çünki hələ Rusiyanın özünün içərisində 22 muxtar qurumun bir-birinə qarşı ərazi iddiası var. Ona qalsa Almaniyanın əlindən filan alınır, Fransadan filan alınır, filan yerə verir. Bunların hamısının üstünə gedilsə, o Avropada 100 illərlə, 1000 illərlə baş verən müharibələr yenidən dirçələ bilər. Bu müharibələrin qarşısını almaqdan ötəri, 30 il, 40 il bundan öncə hansı ağıllı addım atıldı? Avropa İttifaqının yaradılması addım atıldı ki, bu şeylər daima dünya müharibələrini Avropadan başladı. Ona görə də bundan üzülüşmək lazımdır. Bugünləri, əmləri doğrudan da o deyilənlər, kimlərinsə bir-birinə yaxınlaşması, Rumuniyanın özünün Moldaviyanın yaxınlaşması da bu tarixi bir prosesdir. Çünki bunun ilk addımını Anglo-Sakslar atırlar. Bildiyin kimi İngiltərədir, Amerikadır, Yeni Zelandiyadır, Avstraliyadır. Bunlar bir kalisə yaradır. Eləcə də Türk Qurşağı Birliyi, ondan əvvəl Ərəb Liqası var. Nə olur, bunlar olmur ki,
Və təbii ki, bu günləri hər kəs deyir ki, hələ müstəqil olsun, amma o yaxınlaşma məsələsində o addımlar atılmalıdır. Necə ki, bizim Türk respublikalar arasında, necə ən əsası bunun önündə gedən Azərbaycan və Türkiyə arasında bax, bu yaxınlaşmalar var. Təbii ki, bunun da gedilməsi üçün uzun müddət lazımdır. Amma qaldın ki, o dediyiniz məsələləri mən qətiyyən qəbul etmirəm və bu yaxın vaxtda, belə tez müddətdə Ukraynanın tamamen məğlub edilib parçalanacağını da güman etmirəm. Çünki Azərbaycan döyüşə-döyüşə bərkidiyi kimi, Ukrayna da döyüşə-döyüşə bərkir və bugün Ukrayna ordusu Avropada ən güclü ordudur. Sadəcə olaraq içəridə olan müəyyən məsələləri həll eləmək lazımdır və əgər biz 2 il qabağa gedib 22-ci il fevral, mart ayında olan məsələlərə baxsaq, Ukraynanın Türkdən asılı olduğu məsələləri yadımıza salsaq, bugünlə müqayisə eləsək, Kiyevin həndəvərində, ondan sonra Xarkovun həndəvərində, Odessanın həndəvərində hansı bir təhlükəli vəziyyət yaranmışdı və onları tamamən yarıb keçməkdən ötəri Rusiya bugün o qüvvədə deyil, tək raketlə, artilleriyə, samolyotla iş bitməz. Tək ora yığıb yarım milyon adam tökməklə iş bitməz. Rusiyanın ən elit qüvvələri müharibənin ilk aylarında sıradan çıxır və onların yerini elə belə doldurmaq o qədər də asan deyil. Sadəcə olaraq Rusiyanın əlində çox böyük resurslar var ki, onlar əvvəlki Sovet hökumətinə nisbətdə bu informasiya sahəsində olduqca milyardlarla pul buraxırlar və təbii ki də onun öz deməli xeyirlərini götürürlər. Ancaq bu günləri gəlib baxsaq, Avropanın verdiyi köməyə baxsaq, Amerikanın bu gün müqayisə olunmaz dərəcədə köməyi olubsa da indiki siyasi vəziyyət elə gətirir. Ancaq hamı deyir ki, bir ağızla mümkünsə mən bunu deyim və Trump gələcək, hər şey gələcək, yardım kəsiləcək. Gəlin yadımıza salaq. Ümumən Ukraynanın pis vəziyyətdə o deməli 14-cü ildə olanda kim idi hakimiyyətdə? Obama, demokratlar. Aydındır mı? Və Trump gəldi, neynədi? Trump gəldi ilk əvvəl ən böyük hərbi yardımı Trump belədi. Həmin o deyilən javelinlər, həmin o digər, həmin o atıcı silahları Trump verdi. Və onların hesabına Ukrayna müharibənin ilk günlərində, ilk aylarında duruş gətirə bildi. Bugün bu siyasət, bu təbliğatı belə qurmalıdır. Kim onu deyə bilər ki, deməli, Amerika tamamən bunlardan çəkiləcək, verəcək hamısını ki, gedir Rusiya. Bəs ondan sonra Rusiyanın qabağında durmaq olar. Ondan sonra bütün Qara Dənizi götürək. Bugün Qara Dənizdə Rusiya gəmiləri üzə bilmir. 30%-ni sıradan çıxardı. Qalanı da üzə bilmir. Çəkilib gediblər o raketlərin hədəfi olmayan yerlərə. Onda belə çıxır ki, tamamən Qara Dənizi verək Rusiyalar. Buna Türkiyə mi razılaşacaq? Buna İngiltərə mi razılaşacaq? Buna Amerika mı razılaşacaq? Təbii ki, olmayacaq. Ona görə də mən düşünürəm ki, yaxın vaxtlarda mütləq şəkildə bu köməklər var və bu köməklər də olacaq. Amma təbii ki, Rusiyada ən əvvəlkinə nisbətən müəyyən yerlərdən artıq raketlər, planlar ala bilir. Amma biz Rusiyanın daxilində gedən problemlərdən çoxundan xəbərsiz. Çünki onlar çox gizlin saxlanır. Bugün bir Navalnının ölüsü ətrafında neçə günlər alıver getdi. Ona görə ki, çox qəlizdir. Və Navalnının tutalım dəfninə 5-6 min nəfər gəlsə də, bugün insanlar sutkalarla onun qəbri üzərini ziyarət edib, əkil qoymaq üçün növbələr gözləyir. Yəni, Rusiyada elə belə deyil. Mən düşünürəm ki, bu barədə hələ tələsmək olmaz və ölməmiş, necə deyil, o ayının dərisinin üzərində Rusların bir məsələ var, dava salmağa dəyilməz. Mən belə düşünürəm. Təşəkkür edirəm, Tərlan bəy, minnətdaram. Bu iki mövzu da çox əslində dünyada ən aktual mövzular idi, amma Azərbaycanda nədənsə bu mövzular aktual deyildi, elə bu mövzuya yaxşı ki, elə biz toxunduq. Bir daha minnətdaram, çox sağ olun. Bunu mümkünsə deyim, Azərbaycanda ümumiyyətlə aktual mövzular nədəndir, bunu da hər gün deyib qulağımız batır, onlara ümumiyyət. Amma bizim də sənin bu televizyon vasitəsilə borcumuz olur ki, bu bildiklərimizi cəmaatla bölüşək, çünki olduqca vacib məsələlərdir, analitik proqramlar şükürlər olsun ki, indi artıq çoxalmaqdadır, onlardan da bilirsən. Sağ olun. Sağ olun, var olun.